Assalamu alaykum, Farabi Tor dərsxanasına hörmətli görmələrim, iş vaxtınla xeyirlik olsun. Bugün hazırlıq zaman Uyğur dil dərsimizin 41-ci dərsini ötümüz. 41-ci dərsimiz Alma Söz Türkümünün 2-ci bölümü. Ötkən saatlik dərsimizdə Alma Söz Türkümünün almaşının mənisi, almaşının qramatikli xüsusiyyətleri, almaşının türleri şunaqla, almaşının türlerden şəxs almaşları və kürsüş almaşlarını görüb çıxandıq. Bugünkü dərsimiz olsa almaşının türlerden sual almaşları və özlük almaşları şunaqla, sual almaşları və özlük almaşlarının qramatikli xüsusiyyətləri haqqında toxtalıb ötdümüz. Dərsimizi başlayışdan burun, ötkən saatlik dərsimizin axırı sorab ötkən tövəndiki iki sualımızda xüsus cavab verib ötəyilir. Birinci, almaş deyənimə, bu sualın cavabı almaş deyənimiz isim, sübət, san, san miqdar, rəvişlərinin oruna dikildiğin, likin şeylərini, şeylərinin bəlgisini, san miqdarını, hərəkət bilən münasibət qalətlərini konkret atab ibadələmək, məlum cəhətin abstraktlaşdırıb ibadələydiğən söz türkümünü almaş dəbatayımız. İkinci, almaşlar mənisi qarab, qayıs türlər qayrılıdır. Almaşlar mənisi qarab, şəxs almaşları, körsüş almaşları, sual almaşları, özlük almaşları, bəlgiləş almaşları, buluşsuzluq almaşları, eniqsuzluq almaşları deyəndə 7 tür qayrılıdır. Bugünkü dərsimizdə sual almaşları və özlük almaşları haqqı toxtalıb ötümüz. Ən əvvəl sual almaşları haqqı toxtalıb ötsək, sual almaşları deyinimiz şeylərinin namı, bəlgisi, sani ya ki hərəkətinin bəlgisi, vaxtı qatarlıqlarına sual bulub gəlidir. Ondaqda Uyğur dildəki sual almaşları qaysılar. Uyğur dildə tövəndikdə sual almaşlarını qolunumuz. Birincisi, kim? Kim digən sual almışı Adəmgi sual boludur. Yəni, nərsləyik sual olmaydı. Bəqətlə, Adəmgi sual boludur. Məsələn, bu cığınqa bizdən kim qatnışıdır? Bu yax kim boludur? Digəndik ki, müşəyədik ki, kim digən sual almışı insanlığa yan, Adəmləyik ilə sual boludur. İkinci sual almış bolsa, nimə? Nimə bolsa, Adəmdən başqa hər qandaq şeyləyə sual bolalaydı. Məsələn, nimə izvatısən? Nimə bilən kəldin? Maşını bilən kəldin mi? Bu yədik ki, nimə sual almışı Adəmdən başqa hər qandaq şeylərə sual boludu. İkincidən, nimə sual almışı şeylərlə eniqli müsəq sual boludu. Məsələn, bugün nimə dərs var? Axşam nimə kino gördünlar? Bu yədik ki, nimə digən sual almışı şeylərlə eniqli müsəq sual bolub gəgən. Üçüncüdən, qılmaq, bolmaq peyilləri bilən birikib, hərəkət sual boludu. Məsələn, nimə qılvatısən? Xət yazvatımən. Qolun nimə boldu? Qayrılıb getdi. Bu yədik ki, qılmaq və bolmaqdan ibarət müşpeyilla bilən birikib, hərəkətə sual bolub gəgən. Sual almaşlardan qaysi sual almışı? Qaysi digən sual almışı bir tipdiki şeyinin məlum birinin eniqli müsəq sual boldu. Məsələn, bugün qaysi müəllim dərs ötdü, Tursun müəllim. Sizlər qaysi öydə tursizlər, 15-ci öydə. Sual almaşlardan qandaq almışı? Qandaq digən sual almışı məlum bəlgə ya ki halətki sual boludu. Məsələn, bu qandaq kitab, bu yaxşı kitab, bu öyə qandaq kirdim, keyni işikdin kirdim, yəni məlum bəlgə ya ki halətki sual bolub gəgən. Bu almaş, yəni qandaq almışı bəzdə sifətlərə ündəşlik küçəyitmə olub gəlidir. Məsələn, qara buba qandaq yaxşı, etizinin aydın keçiləri qandaq çıraylıq. Bu yədik ki, qandaq almışı yaxşı və çıraylıq nibarət sifətlərə ündəşlik küçəyitmə olub gəgən. Sual almaşlardan qaçan almışı, qaçan almışı vaxt sual olub gəlidir. Məsələn, qaçan kəldim, tünügün kəldim. İşin qaçan tügəydi, birazdan keyin, yəni bir yerdə vaxt sual olub gəgən. Bu almaş, yəni qaçan almışı bəzdə uzun boldu, nə vaxt, nə kəm digən mənlərdən qolunuldu. Məsələn, yezib boldumu, qaçan mən yezib boğlu, yəni nə vaxt, nə kəm mən yezib boğlu, qaçan kəldin, mən kəlgili qaçan, yəni mən kəlgili nə vaxt, yax, nə kəm digən mənlərini bildirdi. Sual almaşlardan qanca, nəcə almışı? Bu almay sanğı sual olub gəlidi. Məsələn, qanca adam gəldi? 15 adam gəldi. Bugün ayığı neçə? Bugün ayığı 10 deyəndə müşu sanlarga sual olub gəgən. Qanca sual almışı bəzən nurğun mənisim gəlidi. Məsələn, qanca illər ötdü, uçaq kişilər kimdən esədi qalsın bu yədi ki, qanca almışı nurğun mənisdi gəgən.
Sual almış idin, kançilik, neçilik almış idi. Kançilik, neçilik almış idi. Sanga ya ki məlum miqdarga sual buludu. Məsələn, kançilik adam geldi, 15 adam geldi, yani sanga sual bulup gelgen. Bu kutuğa kançilik mayısı oldu, 1 kilo mayısı oldu, piyadı bolsa miqdarga sual bulup gelgen. Ularının üy kançilik, muş üyçilik piyadı mu, yine məlum miqdarga sual bulup gelgen. Sual almıştırdın, kayar almış idi bu almış. Kay degen kadimki sual almış bilen yer degen isimden koşulup ıhçamlı şit nasıboğa almış bulup orun yer cayığı sual buludu. Mesela vetinimizde kayer en ısık, turpan en ısık. Sen kayerde çoğun bolgan, men korludu çoğun bolgan, yani bir yerde orun ve yer cayığa sual bulup gegen. Yukarıda görüp ötken sual almışlardan başka yine ne, kaya, peni, nimişka ya ki nimişke, nekem, Neva, kandaksige, niçün ya ki nimi üçün, kandaklarca, nimanda, nimanca ya ki nimancıla, nimancıvala, nimisi, nimi digen, ne kadar digen sual almaçlarımı ba. Emdi sual almaçların gramatikli hususiyetlerini görüp çıkmış. Sual almaçları özünün gramatikli hususiyetinin, xılmıxıllıq cahitin almaçının en tipik türü bulup hesaplanıdı. Sual almaçlarını onların gramatikli hususiyetleri qarab, İsim almaçları, sifat almaçları, san almaçları ve reviş almaçları degen tört türü bölüşük buludu. Emdi sual almaçlarının gramatikli hususiyetlerini təfsili görüp çıksaq. Birinci, kim, nime, kayer, ne, kaya, nekem, ne vaq almaçları, yani bu sual almaçları. İsim almaçları təvə bulub, isimden san, kiliş kateqoriyalar boyu türlenib, cümlədə isimlər oxşayış rolu oynaydı. Məsələn, məclisə kimlər qatnaşdı? Bu yerdə ki, kim deyilən sual almışı, isim almışıq təvə, yəni isim rolu gelib, isimden san kateqoriyası boyu türlenib gəgən. Sana yenen nimler gerek bir yerde mi oxşayışla nime degen sual almışı, isim almışıq təvə bulub, isimden san kateqoriyası boyu türlenib gəgən. Kimdə sayıldınlar? Nimidən korksan, kıyarlarını ayınıp geldin, nəgi gettin, neler yürüdün, kayaklarını ayınıp geldin, nekemdin nekem gibi sözleştanlar, ne vaxtlarda okuldan diyen bu yedeki sual almaçları bolsa isimden kiliş kategorisi boyunca türünüp gegen. Buladan başka nime, kayer, ne almaçları tevelli kategorisi boyunca mı türlünüdü? Ne almışıqa tevelli koşumcuları koşulğandı bolsa almaçının axırıqa bir ri tavuş peyda buldu. Məsələn, yeni nimenkem, bizden nimimiz yok, hemen dersimiz var. Bu misalda nime degen sual almışı tevelli kategorisi boyunca türlünüp, yani ikinci şəxs boyunca türlünüp gegen. Bizden nimimiz yok, bir yerdeki nime degen sual almışı oxşayışla tevelli kategorisi boyunca, yani birinci şəxs köplük boyunca türlünüp gegen. Turdi onun nimisi, aksımı, bu yerinin kayırı oy, kayırı dön, mən deyik bilməyəm, bir yerdim oxşayışla nime ve Kayardan ibaret müşu sual almaçları təvəli kateqorisi boyunca, yani üçüncü şəxs boyunca türünüb gəgən. Nərin ağrıydı bu yadım oxşayışla. Nə digən sual almışı təvəli kateqorisi boyunca, yani ikinci şəxs təvəli kateqorisi boyunca türünüb gəgən. Ben nə almışıqa təvəli qoşumçuları qoşulğandan ki, almaçının axırıqa bir ri tavışı qoşulğan. Sual almaçların qramatikli xüsusiyyətlərinin ikincisi, Handaq, qaysi, nimandaq almaşları, sifət almaşları təvə bulub, cümlədə bivasitə isimlər qeyqinib, inıqlıqcı bulub gilidu. Handaq, nimandaq almaşları yenə fiil sifətlər qeyqinib, halət bulub gilidu. Məsələn, sana qandaq kitablar gerek, bir yədi ki, qandaq deyən sual almışı, kitab deyən isim qeyqinğan və bu cümlədə inıqlıqcı vəzib istəkəgən. Sizler kaysi binada oturursunuz, bir yerde oxşayışla kaysi degen sual almışı, bina degen isim qeyqinib, bu cümlede inıqlıq çözüb istikəgən. Sen qandaq geldin, nimandaq öy bu, Adem nimandaq göb, bu misalladı bolsa, bir yerde ki qandaq, nimandaq degen almışla fiil ve sifətlə qeyqinib, bu cümlede halet vəzib istikəgən. Bunadan başqa qandaq almışı bəzə sifətinin kimi kimi dərəcə qoşmasıyla birikib gelişi mümkün. Məsələn, işinlər qandaqraq, Qandaqraq kitablar var ikən bir yerdə ki, qandaq almışı, yəni qandaq sual almışı, sifətinin kimi dərəcə qoşumçusu olan raq qoşumçusu ilə birikib gəlgən. Sual almaçlarının qrammatikli xüsusiyyətlərindən üçüncüsü, qancə, nəcə, qancılıq, nəcilik almaçları, san miqdar almaçlara qırdı. Bunlardan qancı, nəcə almışı, sanaq, sanğa sual bulub, bir vasitə inıqlıq bulub gəlgəndən daşqırı, tərtib san, təqsim san,
kişilik san, almaysan qatarlıq san türlerinin yazılış koşumcuları ile birikip, sanның şu türlerine sual bulup, cümlede sanның şu türlerine oxşayış rol oynaydı. Mesela, kancı adam geldi, sizler neçinci binada, bırınlarga kancı din defter verdi, kancı ilan geldi, kancımız barımız, kancılarını çağırdı, kancısı bilet yetmedi. Kancısı bilet yetmedi diyende biyedi ki neçinci kancıdın, kancıyla, kancımız, kancılarını. Kancısı diyende miyedi ki san türlerini yasakçı koşumçulabilen birikip sandan şu türlerine yani biyedi ki tertip san, teksim san, kişilik san ve almay sanlığa sual bulup cümlede yani şu sanlığa okşayış rol oynayıp gelgen. Sual almaçlarından tördüncü gramatikli hususiyeti kaçan, kandaksige, niçük, kandaklarca, nimanca, nimi digen, ne kadar, ne kadarlık almaçları, yani şu sual almaçları, reviş almaçları tevbe bulup, cümlede bir vasıta halet bulup gidiyordu. Bunlardan fakat kaçan almışla bazı ayrım kiliş koşumcuları bilen ya ki bazı Türk kelimeler bilen birikip halet bulup kiliş mümkün. Mesela bu mesele kaçanlı çelb olmaydı. Kaçandan başlayıp bu iş kırışımız. Kaçandan bu yan şu yerde işlev atsan. Bu misallardaki kaçanlıca ve kaçandan ibaret şu sual almışları bu misallarda emisde halet ve zeytikegen. Beşinci, nimisi almışı gerçi isim almışı tevab olsun. Lekin kiliş boyunca toluğu türlenmeydi. Türk kelimelerden bir kelimeydi. Köpünce başkili şekilde ige ya ki haber bulup gildi. Mesela Düşenmeydiğen nimis var, bir yedik ki nimisi digene sual almışı bu cümlede ilk vezip istikeygen. Barmaymen digene nimisi bu cümlede bolsa nimisi digene sual almışı haber vezip istikeygen. Altıncı, kini sual almışının kayısı özürkümünün xüsusiyetik ilk gelikini eğitiş biraz tez. O alaydı bir xil sual almışı bulup cümlede pekat haber buluplu gildi. Mesela Tursun kini, Man kini, Muş misallan amiste kini almışı pekat haber vezip istikeygen. Kini men bir görey, kini meclisin başlayılı. Kelsinci kini katarlık onlarda bir yedik ki kini diyen söz almaşemez belki yüklü mi hesaplanıdı. Sual almaşları ve sual almaşlarının gramatikli hususiyetlerini görüp çıxdıq. Hem de özlük almaşları hakkı toxtulumuz. Özlük almışım ismidin çıxıp duran dekla. Öz sözlü ibaret. Her zaman isimden təvəli qoşumcuları bilen birikken alıq olunuldu. Bunun təvəli qoşumcuları bilen birikken şekilleri tövənlik şekilde buldum. Yani öz almışı her vakit isimden təvəli qoşumcuları bilen birinci şəxs, ikinci şəxs, üçüncü şəxs şekilde türlenip gelirdi. Birinci şəxs bolsa birlik ve köplüktür bulup özüm, özümüz. İkinci şəxs bolsa birlik ve köplük ayrıldı ve birlik bolsa adi tür, spay tür, hürmet türü edip ayrıldı. Bula bolsa özün, özünüz, özleri. İkinci şəxs köplük bolsa adi tür ve hürmet türü edip işgə ayrıldı. Bu təvəl qoşumçuları bilen kəyə vaxtda öz almışı, özünlar, özleri şəkildi gelirdi. Öz almışı üçüncü şəxsdə birlik ve köplük türü ayrılığa vaxtda özü ve özleri şekilde isimden təvəli qoşumçuları bilen bu şekillerde birikip gelirdi. Özlük almışdan bu şekilleri gerçi təvəli qoşumçuları bilen birikken bolsun mu? Lakin təvəlik hüququnu ifade edilmeydi. Onlar fakat öz bilen münasibetlik almış ve isimlerine şəxs, san ve ikinci şəxsdə ataş türü cəhətdən masışıdı. Məsələn, mən özüm, biz özümüz, sen özün, siz özünüz, sili özleri, siler özünler, o özü, ular özleri, adılının özü, bu xatının özü deyəndək, müşxil, öz bilen münasibetlik boğan almaş ve isimlerine şexi, san ve ikinci şəxsdə ataş türü cəhətdə masışıb gelirdi. Özlük almışının bu şekilleri isimlik xüsusiyyət gibi olub, isimlinin kiliş kategorisi boyunca toluq türlündü ya ki, Türk kəlmələr bilən mi birikib gelirdi. Məsələn, özlük almışlarını təvəli kategorisi boyunca mı türlünüb gelirdi deyəndi. Təvəli kategorisi bilən türlünüb geliş bilən birgə isimlinin kiliş kategorisi boyunca mı toluq türlündü. Bunları təfsili görüb çıxımız. Özüm, özümüz, özün deyəndək, Təvəli kateqorisi boyunca türlünüb gelişdən başqa özümdən, özümüzdən, özündən, özümgə, özümüzgə, özüngə deyəndək müşxil axırıqı görüb çıxdığımızdək isimdən geliş kateqorisi boyunca toluq türlənəlidir. Həm də özlük almışlarının qramatikli xüsusiyyətlərini görüb çıxdıq. Özlük almışdan cümlədik rolü isimdən cümlədik rol bilən tamamən oxşaydı.
Özlük almaçları tümendik üç konuldu. Birinci cümle obyekti şu cümleden özde, cümleden başka bir bölük bulup tekrarlansa özlük almış bilen ifadelendi. Bu çağda özlük almışı başka bir söz sütü de ayrım cümle bölük bulup gidiyordu. Mesela ben özümle tenkit kıldım. Bu cümlede ben almışı bu cümlenin egiz olsa özüm ne diyen özlük almış olsa bu cümlede toldurucu özlük gelgen. Sen bu cepanı özünge aldın mı? Bu cümlede sen diyen kişilik almışı bu cümlede yuşurun gelgen bolsun mu? Bu cümlenin eksi sen ve özünge diyen özlük almış bolsa bu cümlede halet ve zeybis gelgen. O biz ne özüne uygu başlap girdi. Bu cümledeki o bu cümlenin eksi ve özünün bolsa bu cümlede inatlıcı ve zeybis gelgen. İkinci subyektin faaliyetçiliği ya ki müstakillik tekilenge vakta ya ki subyektin şu cümlenin özde tekrarlaşık doğru gelge vakta. Şu subyekti ifade üç Alman şarkı isimler bilen birlikte şular muhabık şekildeki özlük almışı konuldu. Bazı da subyekti ifade üç Alman şarkı isim bilen özlük almışına arasında başka cümle bölekleri kilişim mümkün. Mesela beni hiç kim çağırmadı, özüm geldim bu cümlede olsa ben diyen kişilik almışı yoşurun gelgen ve özüm diyen özlük almış olsa men degen kişilik almış bilen birlikte gelgen. Bunun vakti doşkanda öz toxtaydı. Bu cümlede okşayışla özlük almış konulgan. Sen özünle özün kıynama bu cümlede okşayışla şahs almışı ve özlük almışı birlikte konulgan. Bu meselini biz özümüz el kılvalımız. Bu cümlede okşayışla biz degen kişilik almış bilen özümüz degen özlük almışı birlikte konulgan. Üçüncü, məlum şeyini başka şeylerden ayırıp, alaylı gevlendirip ifade edildi mi? Şu şeyini ifade edici almışlar ya ki isimler bilen birlikte şularla muhabbuk özlük almış konuldu. Bu çağda şeyin ifade edici almış ya ki isimler ilgili girişte bazı giriş koşumcusu çüşüp kalan ahvalda. Özlük almışlığa inaklı bulup geliyordu. Mesela bu işe şu adamın öz sebepçi bulduğu bu cümlede adamın diye isim inaklı vazifesi yani özü degen özlük almışını inaklap gelgen. İhtiyar senin özünde bu cümlede özünde degen özlük almışını senin degen ilgili gelişti gelgen şahs almışı inaklap gelgen. Logat nişil tip olgandan kiyen benim özümge kaytırıp ver. Bu cümlede mokşayışla özümge degen özlük almışını menin degen yoşurun gelgen şahs almışı yani ilgili gelişti gelgen şahs almışı inaklap gelgen. Bundak materyal muş yerinin özdün mü çıkıdı? Bu cümlede okşayışla özdün mü diyen özlük almışını yerinin diyen ilgili kilişti gelgen isim inaklap gelgen. Dördüncü özümlü özüm, özüngü özüm, özüdün özü katarlık biri baş kilişte, yeni biri baş kilişte katarlık gelge özlük almışları belirte. Öz özümlü, öz özünge, öz özdün şekilde mi ıhçamlaşıp geliyordu? Mesela, yemiş ki şunda kıldım da öz özümlü eyipledim. Sen öz özün kişen misin? Başkalar sana kandak kişensin. Ögünüşünün düşmeni öz özden kanaatlenir. Yani bu şekilde ıhçamlaşıp geliyordu. Bu saatlik dersimizden ahir geldi. Dersimizden ahırda bu dersimizin münasebeti boğan tövendeki iki sualını sorup ötümüz. Birinci, Uygur tılda konulduğun sual almışları kayısılar. İkinci, özlük almışının cümlülük rolü kayı söz türküm bilen okşaş. Bu sorularının cevabını YouTube videomuzun astıdaki inkas kısmına ya ki Instagram hesabımızdan DM kısmından uçurayızıp evvel sana buldum. Ondan da keyingi saatlik dersimiz görüşeyli. Görüşürüz. Aman bolonla. Hayır hoş.